Xoş gördük dostlar, xoş gördük hər kəsi. Bu günləri Hüseynlə GTA 5-də hekayə modunu oynayacağıq. Əlbəttə bu sizin fikriniz idi, dostlarımızın fikri idi. Orxan GTA 5 hekayə modunu oynayır və mən bu günləri GTA 5 hekayə modunu oynayacağım, sizlərə təqdim eləyəcəm Hüseynlə bir yerdə. Salam de dostlarımıza. Salam dostlar. Salam dostlar. Keçək oyunumuza dostlar. İlk başlanğıcda bilirsiniz ki, GTA 5-də bank soyğunundan başlayırıq burada. Tez qapını deyir aç. Axdı qapını. O nə işdə vurursan? Ay yetim, düşürdün ay yetim. Bunlar bizim əsirlərimizdir. Çoxları artıq bilir başlanğıcda GTA 5-in başlanğıcını. Və sizlərlə bir yerdə GTA 5-i bağlayacağıq, açıq dünyanı bağlayacağıq. Dur ayağa qadanalım, dur get. Üzürlü sayda, edin, biz pul üçün gəlmişik bura, sən... Dur gir içəri, sən də gir içəri, sən də gir içəri. Hüseyin, bunlara nə deyə bilərsən belə, bunlara nəyi nəyə biz? Sada, qaldı. Burada nəyə basmalıyıq? Dostlar, bunu nəyə basmalıyıq? Bas onu görüm. İndi enter-i bas. Enter-i sən bas da oğlum. So, bombanı qurduq və patlatacaq. 1, 2, 3. Super. Və davam edirik. Bura girməliyik. Davam edirik, bəli, bəli. Davam edirik, davam edirik, davam edirik. Dağıtdıq töktüyü buralarda. Gör, nə hala qaldı buralar. Banka giririk. Artıq dostlarımız artıq bilir. GTA 5-in başlanğıcında bunlar olur. Və orada pul yığılır. 94.500 178.500 pul götürdü dostlar. Az pul deyil. Ama... Oy! Bax burada maskasını çıxartdı. Bu ölməlidir. Bunun səbəbi öldürməyə də bilərik. Müşkal təfəcək. O, bilirmiş sanki sən. Başına vur. Başından vurduq getdi. Oyun da əlbəttə ki, senarisi çox belə maraqsız. Həqiqətən GTA 5-in özü qəşəng oyundur, amma başlanğıcda bu senari ki var, dostlar. Heç də xoşuma gəlmədi. Yəni mənim burada əyləcəyik. Burada əyləcəyik. Bunlar özü artıq dəfələrlə keçmişəm GTA 5-də. Bunu nəyə basırdıq əyləcəyik? Qıl basıram, axı, əylmirəm. Belə olmamış. Həyildir. Və o gedə bilir, C4-ü qoyacaq ora və gələcək. Bum, başladı ora. Dur, dəyə qədə ola. Durmur, ə? Davam edirik. Yorğundur. Davam edirik, gələ ki. Gələk, ora gələcək. Gizləmək üçün Q hərfini basmalıyıq. Q hərfini basmalıyıq. Yaxşı da, özüm fikirləşdim, Hüseyin. Var, vır. Moskvaniyə çıxarsan, o qadan alın. Mənim birdən portu oldu. Olablar. Nə qədər gəldilər, olablar. Orada bir dənə baş görürüm. Biri getdi, biri getdi. O, psikinə qoydu dostlar bir tərəfdən. Ola, buradan gizlən. Bu zaraqı telə də. O, rını basmalısın. Ola, getdi, getdi. Rını basaq, tez zaraqı teləyək. Hər dəfə mən videoya girəndə, nəsə bu. Başım, nə olur? Bir şeylər. Abi durur ayağa. Abi durmadı la. Heç hamısı yerində qalardın, öldürməzdin də sən. Soda soy, deyəsən qutardı. 4 dənə güllə girir. Ama... GTA 5 biraz... Allah, bir maşında gəldi, bu nədir? Oy. Vır, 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 vır. Gülə gülləni. Gəl, qadan alın. Ölmür. Bunun 15-dir. Sən sövməyin, ola, ay, bu sözün. Bir dənə ürəyinə girir. Ürəyinə girir, ölmür. Buna nə gülər? Allah, Allah, öldü, Allah. Dövrünün adına gürrə girir. Allah, ölmürə bu da. Qafiyə vurdun axı sən. Allah, çəkik qabağımdan da qədən alın. Vurursan, vur, vurmursan. Vurma. Qoy özümüz vuraq, qədən alın. Bu da yenə 4 dənə polis, biri maşının içində öldü. Onun maşının içində öldü, vay, təmizləyik dostlar. Misiyamızda... Burada var. Ha, biz bu maşına minməliyik və qaçmalıyıq. Min də olan maşına. Amin. Hop. Burada bir dənə sır var. Hara gedirsiniz deyir. Deyilə, Sungayta gedirik. Dəqiqə, tez o su gedək. Sonra getdik. Və sən nəkəmat verədik. Bə, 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 bə
Dostlar, bu arada like etməyi unutmayın və gözəl şəhərlərinizi də bildirin. Seri şəkildə gəlməyi istəyirsinizsə fikirlərinizi bildirin dostlar. Mən də çalışım GTA 5-i sizlərə təqdim edim seri şəkildə. Aslında mən oynamamışam. Bu başlanğıcdan sonra oynamamışam. Hər dəfə başlanğıcı oynamışam, elə açıq dünya açılıb və yapmışam. Missiyalar çox maraqlı missiyalar var GTA 5-də. Çox maraqlı, həddindən artıq. Getdik. Onu nə edə, onu götürüb tulladı tur. Basmışam qaza yesin. Nə olarlar? Postərə dəymə, o vurma. İndi bax, qabaqda bir yer. Esnədir bəs, sığ bastı. Asıl diyanmaqdır. Avrupası dəymə. Dəymə, dəymə, dəysəm nə olacaq ki? Polis gəlsən, cavlar şeyi öldürür. Hansız da gələcəklər, hə? Gəlmirlər ki. Ola bura kəsirlər, deyə gələ, bax, baxsam mənəm, oradan bir dənə. Ola, ola maşın sürüşdü. Ola polis, polis bir dənə zərbə, dalından kuram, o, gəl. Gələk başımıza nə iş gələcək, gətəb işlə, dostlar. Qəddardır, dostlar, işlərində qəddar olan bax budur. Bəs burada Negr anı dostlar? Negr'i biz sonradan tanıyırıq, o Negr var, onun adı nə idi? Bilmirəm. Bir dənə onun dostu var, Michael. Michael'dur, nə də odur? Bəlkə həmin oldur deyəsən, Michael. Ona bax, nə yapayım? Biri getdi bunun ürəyi. Ürəyindən vurdu, ölmədi indi. Öldü, can verir də. Yazıq. Can verir. Qrafik olaraq, evet, nə su. Bum, bu da getdi ürəyindən. İki də adam bom bom. Bu ürəyindən vurur, bəs bu ölmür axı oyunda, biz oynayırıq axı bəs bunun biz. Necə olur? Enter bas. Yoxsa yoxsa gəlmədik. Hop. Gəlirlər, bir dənə mən qalmışam, bu da gizləndi, hiləgərdir dostlar. Gəlirlər, qaç qadan alın. Bunun telefonu cırıqdır. Ha, uşağı tutacaq deyəsən. Uşağı da oxşamır, ya dostlar, qoca arvada oxşayır. Uşaqdır yoxsa arvaddır bilmirsən. Qoca deyələr. Bizim çox belə şey edirlər, qırış edirlər dostlar. Yəni, qrafikalarda 10 bilən diqqət eləsəyirlər. Arvad olsaydı o qaçmazdı. Arvadı da yəqin bəlkə də onun, nə bilim, bəlkə uşaqdır. Polislərdir yaxı. Başladıq dostlar, artıq indi açıq dünyaya keçdik. Abba, bu dostlar, birdən-birə bu yalan, əlbəttə indi biz gedib həmin adamı tapacaq, biyaqları. Abba, bizə iki dənə maşın ver, hansına minək Hüseyin? Qırmızıya. Qırmızıya minək. Qırmızıya minək. Yəni, hünü basanda, hünü basıb saxlayanda üstə açılır. Yaxşı, hünü basıb saxla, üstə açılsın. Gördün. Açdıq. Super deyə gördük dostlar. O da açdı. Görürsən neçə min deyə bu maşın Allah verəndi. 500 min zələ var. 1 milyon zələ var maşın. Getdi. Allah bizi yetdi. Biz onu Dalizan gedməliyik indi. Misiyamız odur ki, onu Dalizan onu itirməməliyik. Və Hüseyin, sən sürürsən yoxsa mən sürüm? Yox, sən sürüm. Mən burası maşını sürməyə dəksən. Yaxşı da. Ola bilək. Stonçək. Ola, bu snow super idi, həqiqətən. Qadanalım, gəl görüm. O yaxşı sürdü. Ha, it var burada. Xəlki deyə. İt idi, ola. Ayarlı, xəlki. Ola, bir maşın getdi, tez o sür. Ola, itə başım qarışıb, maşın getdi. Nədə? Sürə, sür. Ola, bək sürə, yaman sürə, ha, o. Ola, biraz yavaş sürdü, ola, nə olur. Avtoş deyə, dosta. Siz xeyətə dəmiyək. Maşınlara çalışacam dəyməyim dostlar. Əzilməsin. Maşınlara, bu cür maşını əzmək ki, günah olar dostlar, həqiqətən. 150 minlik maşındır. Ola, ola sürüşdü. Mən buradan gedəcəm dostlar. Oradan gedmək olmur. Ola, necə gedmək olmur, ola? Oradan gedmək olmur. Ola, sürdü, çıxdı, getdi. Hə, öldü. Yox, görünür elə. Öləcək. Ara. Ara ki dəyək. O, biraz yavaş sürdü, ala, nə olur? Gözləmir, ey bizə. Ondan dostdurlar, dost bizi gözləmir. Uzaylı. Ola, bir dəqiqə, uzaylıdır, ola. Bulan geyimlərinə bax elə. Deyə ki, gördüm onu, orada gedir. Ay, səni bizə rahat qalata yox. Qaçır, ey o. Yaman bəh gedir, ey. O, yaxşı maşını seçdi. Mən gələk o götürüydüm, hə? Amma o çox sürüşür. Ya, bu da rəşət gedir. O sürüşür. Çatdıq, yanındayıq.
Zunzun olqun deyə burası. Allah billə qabaqdaşı. Oy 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 oy. Nasıl atdım o ilə? Bir dənə gözəl atdan bax. Bir dənə gözəl atdan. Ala döndə, diyan da ala. Diyanmır ee? Diyanmır da bəs mənə basıb qaza gedir. Kamazın hekayədir, həqiqətən də doğrudan da hekayəm adı çox maraqlı olacaq. Dostlarımız sizlərin fikirləri ilə mən bu videonu çəkdim dostlar. Maşın qarajı var. Bas qaza ged. Ala bir dəqiqə. Nə olub ala? Görmür elə bir. Nə gedir ola bu? Mən elə bu cürlə sürürəm mən buna çata bilmirəm. Sən tez döngələri tez dönür dostum. Sen. Bax. Ola sürüşdü maşın. Dostlar, mən bir dəfə bunu keçmişdim. Yolu tanıyırdım, hə? Onu yaxşı gəldik, çatdıq bura, sen. Enter. İstəyirsən bura keç. Aa, polislərdən qaçmalıyıq. Hop. Qaç, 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 qaç. Polislərdən qaçaq. Polislərdən qaçmaq missiyası, dostlar. Körpün üstündədir. Və deyəsən itirdik. Yox hala. Ayda, bir dənə sürü. Ayda, elə yerdədir ki, o dönüb gəlincə mən ki yoxa çıxacam. Ay dostlar, düz bulağın üstlərinə gedirəm və mən sərf eləmir bulağın. Sənə gedək. Qaç, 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 qaç. 2 ulduzdur dostlar, çox çətin olacaq bulardan qaçmaq, həqiqətən. Motosiklet çəkir görün. Biz görürsünüz. Ay bala. Ha, çəkilin də. Gör də, çəkil də. Dallara qaç. Tüpür də vana qaç. Maşından düşmək yox da. Maşın zədələmə. Buradan sağa girəcək. Sağa girib qoyacam bunu. Ah, qabaqda biri var. O polis, bax, görsən. Bu tərəfə ondadır. Ha, bu tərəfə dönək. Aha, sağ ol, Elsin. Yürümüşsən sən. Sağ deyəsən, qaçdıq. Yox, elə yıldızda belə yolunu sönməlidir. Hoppa, qaçaq, qaçaq, qaçaq. Gizlincə qaçaq, ey. Başını. Ay atonun ana. Hara gedirəm bu? Ala oradan gəlir. Dala, dala, dala. Dala qaç. Oyna nə oy. Ah, sa. Keçdik. Sarı. Tirdim gedək və sarı missiya bizə hara göndərir. Mən sevəcəkdim ona görə. Sağ ol, əlbəttə sən öyrət. Mən heç bu birinci dəfə oynuyordum, ondan sonra hamısını bildim. Ala. Maşımızı əsir-əsirliyərik. Əzizlər tökdülər maşınımda. Ala bir dəqiqə. Çəkil görü. Ala bir dəqiqə. Uuu, yaxşı işlə meydan orada. Qaça maşın bilmirik. Yerə düz sürə bilmirəm maşını dostlar. Sürüşən maşını. Yani çatırıq dostlar. Ünvanımız aha. Sür qabağımdan keç görüm. Ala. O. Ha, bura gəlmişik, salona gəlmişik. Dostumuz. Dostumuz budur. Bununla vuraram dostlar. Vırınmır axı. Çox əzlaf gedir. Bir adam mənə qaçdın getdin qaldım tək orada. Enter bas. Bizim deyir bu Orxan Games-dir. Neş bastın? Xoş gəlmişsən deyir Orxan Games. Oo, bizə verilən maşına basın onu vır, dostlar. Onu vır. O sə qoydu. Gəl otur ala. Vır. Nə sür? Mürtdaşacam mənə. Onun canı gedir. Onun canı gedir. Gəl, gəl otur. Gəl. Gəl, yaxşı. Yürək. Çəkil də. Ha, çəkil qabağımdan da, ay qız. Danışa danışa. Görsən ki, mırtdaşırıq da burada. Aha, biz indi hara gedməliyik? Evə gedməliyik, hə? Bir də bunu qoymalıyıq. Ha, çatdıq dostlar. Qaracımıza qoymalıyıq. Və getdik dostlar qaraja, evə çatdıq və missiyamız bu polinə. Paltarlar var burada. Evimizdə idi dostlar artıq. Eynilə yata bilirik. Hə, yata da bilərik də burada. Yatır. Enter vasda. Franklin. Franklinlə mən dostlar. Bugünkü missiyamızda dostlar bu qədər. Daha maraqlı, əlbəttə başlanğıc idi, o qədər də aksiyon dolu bir macəra olmadı, amma getdikcə daha maraqlı missiyalar var GT5-də. Hekayə modunda. Əlbəttə ki, fikirlərinizi bildirin və kanala videoya like etməyi və şərhlərinizi, gözəl şərhlərinizi bildirməyi unutmayın. Görüşərik.